Xəzər rayonunun Buzovna qəsəbəsində keçmiş qaynatası, qaynanası və qaynını qətlə yetirməkdə təqsirləndirilən Nufəl Səfərovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxs Nufəl Səfərov ifadə verib. O bildirib ki, düşmənçilik keçmiş həyat yoldaşı tərəfindən olub. Onlar arasında dava ailə münaqişəsi zəminində baş verib. Daha sonra təqsirləndirilən şəxsin İstintaq video materialına baxış keçirilib. Materiala baxış zamanı məlum olub ki, təqsirləndirilən şəxs hadisə baş verən zaman sandıqları, şkafı, paltarları və yorğan döşəyi dağıdıb. Məhkəmə prosesinin növbəti iclası fevralın 26-sına təyin edilib. Xatırladaq ki, hadisə ötən ilin noyabrın 29-unda Xəzər rayonu Buzovna qəsəbəsində baş verib. Həmin gün saat 20 radələrində Buzovna qəsəbəsində Elbrus Muradov, oğlu Rahil Muradov, həyat yoldaşı Şahirə Muradova naməlum şəxs tərəfindən kəsici alətlərlə qətlə yetirilib, nəvəsi 1997-ci il təvəllüdlü Elbrus Ağalarov isə bədən xəsarətləri alıb. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci 2 və ya daha çox şəxsi öldürmə və 120.2.11-ci quldurluq, hədə-qorxu ilə tələb etmə, terrorçuluq və ya banditizmlə əlaqədar adam öldürmə maddələri ilə cinayət işi başlanılıb. Aparılan araşdırmalarla ailənin keçmiş kürəkəni Nufəl Səfərovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı onları qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Nufəl Səfərov şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib.